siz izləçilərimiz Zeynəbə mətbəxində xoş gəldik hər birinizə. İlk bir öncə xatırlatmaq istəyirəm ki, kanalıma like atıb abunə olmağı unutmayın. Çox rica edirəm abunəlikləri tez-tez yoxlayın, çünki 1-2 baxışdan sonra abunəçilər izləməyi buraxırlar və bu da abunə sayının düşməsinə səbəb olur. Bu gün sizlər üçün Qoz şirniyatı hazırlamaq istəyirəm. Bunun üçün bizə lazımdır 3 stəkan yarım un. Um. Bunun üçün bizə lazımdır 100 qram şəkər, yəni bir armud stəkan. yarım çay qaşığı qabartma tozu, 2 ədəd yumurta, 250 qram yağ. Mən yağı əritmişəm və dediyim kimi 3 stəkan yarım un. Um yumurtanı, qabartma tozunu və şəkəri ayrıca qabda. Şəkər əriyənə qədər çalırıq. qaşımız artıq hazırdır, şəkərimiz ərədi. Yağımızı una əlavə edirik. Biraz yağımızla Umu qarışdırırıq. İstəsəz umac kimi də edə bilərsiz. Mən umac kimi eləmədim. İki qarışımı əlavə edirəm. Gördüyünüz kimi xəmirimizi qəşəng yoğurduq, belə yumuşaq xəmir alındı bizim qabığı bu formatdadır. İlk öncə balaca bir balaca bir kündə xırda bir xəmircik götürürük. Təxminən fındıq boyda və yoxlayırıq. Gördüyünüz kimi yeterli alınmadı. Biraz daha büyük götürürük. Demeli fındıktan biraz iri. Böyle bir künde tuturup balaca balaca e, kündelerimizin hamurumuzun hamısını kündeleyenden sonra başlayırıq bir bir pişirmeye. aç qabımızın içini yağlayaq. Yaxşı-yaxşı yağlayaq qabımızın içini. Sonrakı e, dövrdə yağlama ehtiyacı olmayacaq, çünki xəmir yağlıdır. Bu da kifayət eləyəcək. Gördüyünüz kimi beləcə yağladım. baştim kündələrimə tutmağa. Gördüyünüz kimi bu qayda ilə xəmiri yerləşdiririk və qapağını bağlayırıq. Peçin üzərinə qoyuruq. Bəli, fam odda peçin üstündə bişiririk. Bu qaydada qozların hazır olur xəmirimiz. Gördüyünüz kimi. İçinə bir çay qaşığından bir az az e, bişmiş zavarnoy Hm. Squşona qoyuruq. Baxın belə. Yəni içə dolmuş formada olur. Və digər qapağı üstünə yerləşdiririk. Bu qayda ilə qozlarımızı hazırlayırıq və bir az soyuducuya qoyuruq ki, özünü tutsun. İstəyən arasına Qoz ləpəsi də qoya bilər, fındıq ləpəsi də qoya bilər. Onda da çox gözəl alınır. Beləcə daha bir videonun sonuna çatdıq. Sizlərdən çox xahiş edirəm. Videomu bəyəndinizsə like atıb abunə olmağı unutmayın. Like atın ona görə ki çox əhəmilidir. Nə qədər çox like olunsa, videolar önə çıxar. Sona qədər izləyin ona görə ki Hesablansın saatlar. Sağ olun, sağlamat qalın, Allah'a əmanət olun. Göz haqqınızı halal edin. Sağlıqla qalın.